bir alkışlarınız gelsin bu işlerinizin teşerine. Zeynep olmasın, alkışlarınızı bizlere çok görürüz. Bizlere seyrede teken olan, dayak olan sizlerin alkışlarınızla el çalan elleriniz var olsun. Ve elbette ki Viktor grubunun bedi rehberi, bu ailenin yakın dostu. Efirlerden tez gördüğümüz, öz imicini, öz dastik hattıyla, ben derdim ki artık hatta Azerbaycan Milli Estradasında öz isini bırakmış ve Gence elinin yetirmesi, Azerbaycan'ın bir nömrə klarnet ibaçısı, Vüsal Ramizoğlu, Zeynep olması değerli dostum gelsin. Ha, ve elbette ki hoş gelmişik, yani hamımız hoş gelmişik, ne oldu sende tutram. Ve değerli dostum, değil bir musikçinin tebriki ne olabilir? Yalnız ve yalnız musiki. Eleyse, Viktor grubunun mühteşem ifasıyla doyumuza, meclisimize start vereyim. Gelsin, gelsin musikimiz. Thank you.
Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Ay, bravo! Süper! Çox sağ olun, əlçalan əlləriniz var olsun. Bak, o gün olsun ki, inşallah, bak, bu mahnını doğma Qarabağımıza səsləndirək. Üç rəngli bayrağımız orada dalğalansın. Amin inşallah. Və əlbəttə ki, dəyərli qonaqlar, xatırladım ki, bak, bu mahnını Azərbaycanda ilk dəfə klarnetdə məhz Vüsal Ramizoğlu və Victory qrupu ifa edib. Və bu hələ bununla bitmirik. Bu hələ başlanğıcdır. Necə deyərlər, jurnalın üz qabığıdır. Və bildiyimə görə, belə istəyirdim, sən deyirdin ki, yox lazım, amma mən deyirəm, qoy olsun. Bir sənə görə. Və əlbəttə ki, dəyərli qonaqlarımız, bu yaxınlarda yeni bir kompozisiyamız, belə deyək, işi üzü görür və mən istəyərdim ki, onu da səsləndirək. Nə məsələn görsən, Vüsal? Elə isə gəlsin, Victory qrupundan yeni, ekskluziv olaraq gözəl bir kompozisiya gələcək və buyurun, dəyərli musiqiçilərimiz. Hə. Çox sağ ol, dəyərli dostum.
Ha, heleyse tebriklerim var. Buyur. Geldiğin diye işaretlerine de kayışırım. Çok sağ ol abi. Sağ ol. Minnettarım. Akşamımız hayır olsun. Ben de bütün konakları öz elimi obamı yürekten salamlıyorum. Hemşe toylarda görüşecek. Hemşe hayır işlerde görüşecek. Erdoğan balamızı Allah-u Teala inşallah bize böyle tutar kısmet eylesin. Hamımız bak öz özel balamı hoş günde yığılır inşallah. Tural'ın gözleri aydın olsun. Tural benim yakın dostumdur. Amin. Biz inşallah sen sıralamada değilsin adları. Natik, Elmir, Tural. Yani bu üç nefer bu dediğim bu şahıslar Gəncə şəhərində özlərinin xüsusi hörmətləri var. Yəni bu oğlanların üç xaloğluları bütün Gəncə basar hamı tanıyır. Necə xaloğludurlar, necə mehribandılar. Mən onu həmişə demişəm. Maşallah, maşallah. Allah həmişə mehriban eləsin. Tural çox zəhmətkeş oğlandır. Tural şəxsiyyətli oğlandır. Yəni onun evladının toyu belə yüksək səviyyədə keçməlidir. Çünki ona layiq oğlandır. Bütün hər birinizi salamlayıram. Var olun. Yani çok şadam ki, bak bu üçüncü gün bu meclis bana itibar olmuştu. Yani bugün Tural isteseydi buna bir 50 nöfer bu vermesi ağırardı. Yani onun eleme imkanı da var. Onun ehatesi de büyüktü. Ama yani böyle meslehet olduğu için bu toyu ben idare edeyim. Ve söz vermişim Tural'a da bu toy yüksek seviyede olacak inşallah. Yani elimden gelen kadar eleyeceğim için burada hiç kimden razı etmesin. Aziz konuklar, ceza boyu sizin hizmetinizdeyik. Öz ansamblimden, öz grubumdan buradayım. Yüreğinizden hansı musiki çekse biz sizin xidmətinizdəyik. Birinci məclisimizin aparıcısı, mənim yaxın dostum, gözəl telefarıcı, televiziyalarda belə necə deyim, belə işlərdə maşallah hamımız Ramili tanıyırıq. İstedadlı telefarıcımız Ramil Əliyevdir və müğənni dostlarımız da var, onları hamısını özünü təqdim edirsən. Bir daha salamlayıram, var olun, sağ olun, xahiş edirəm bizim səbəbkarımızı, Eltran balamızı bir ürəkdən alqışlayaq, hər birinizdə xahiş edirəm, əziz qonaqlar. Ay sağ olun, biz buraya yığılmışıq, hamımız yani bu gözəl balanın xoş günüdü. Öz təbriklərimizi, istəklərimizi, alqışlarımızdan və rəqslərimizdən. Mən onu da deyim ki, sizə xüsusi proqram var, yani bugünkü toyda qonaqlarımızdan. Yani onu demək istəyirəm ki, heç kim məsələ tələsməsin. Halal süfrəsi var burada, halal qiymətlər var. Burada bizim bir proqramımız var, indi bir 20 dəqiqə, yarım saat. Yani ondan sonra hamı meydanda olmalıdır. İnşallah ki, rəqslərimiz yüksək səviyyədə davam etməlidir. Bir daha təbrik edirəm, Elmirə də göz aydınlığı düşür, xalor olun, Natik, sənə də göz aydınlığı düşür, öpürəm. Sizin ailənizdə inşallah Allah Teala qismət eləsin. Var olun, sağ olun, Ram, buyur. Çox sağ olun, Hüsal, bana bu gözəl xeyir duaya görə, bu gözəl ürək sözlərinə görə və mən deyərdim ki, ümumiyyətlə, Victor qrupu hansı el şənliyində, hansı toyda olursa, həmən toy, həmən el şənliyi yadda qalır və İnanın ki, mənə Victor qrupu öz ifaları ilə, öz çıxışları ilə həmən toya demiyorlar ki, artıq öz imzasını atır. Və istəməzdim bu il qədər yana çox danışım, ona görə ki, təbriklərimiz var, xeyir dualarımız.